gecə Bakının Sabunçu rayonunda 3 nəfər bıçaq xəsarəti alıb. Report xəbər verir ki, hadisə Zabrat qəsəbəsində qeydə alınıb. Belə ki, 2003-cü il təvəllüdlü Sultanov Fərxad Elşad oğlu və 2005-ci il təvəllüdlü Həsənli Tural Zəfər oğlu naməlum şəxs və ya şəxslər tərəfindən bıçaqlanıb. Hər iki şəxs təcili tibbi yardım briqadasının köməkliyi ilə xəstəxanaya çatdırılıblar. Sultanova sol saidin kəsilmiş deşilmiş yarası, Həsənəliyə isə sol budun kəsilmiş deşilmiş yarası diaqnozları qoyulub. Eyni zamanda 2004-cü il təvəllüdlü Nəzərov Şirxan Aslanoğlu da bıçaqlanıb. Hadisənin təfərrüatları araşdırılır.